Əməkdar artist Fərqani Qasımovanın evi əlindən alınıb. Xanəndə bu haqda onun sirri proqramında danışıb. O bildirib ki, gəlin köçdüyü ev ondan alınıb. Aldığım zərbələrdən biri də bu oldu ki, verilən sözün üstündə durulmadı. Övladlarımı dünyaya gətirdiyim, əziyyət çəkdiyim ocaq mənə verilmədi. Mənim gəlin getdiyim ocağıdır. Ağrılı, acılı, xoş günlərim orada oldu. O evi inkar etdilər. Bizim olanı bizdən aldılar, haqqımız olanı aldılar. Dedilər, siz bizim üçün yoxmuş kimi həyatınıza davam edin. 6-7 il evsiz atamın evində qaldıq. Çətinliklər var idi. Evsizlik bizə zərbə vurdu. Bu mənzərələrdən keçmiş insan üçün danışmaq asan deyil. Bilərəkdən imza attım. Allaha tapşırdım. İnsana pislik edən kim edər? Ona yaxın biri. Fərqani Qasımova uşaqların atasının ailəsi tərəfdən oldu. Sualına yəqin ki, el oldu. Mən də o insana ata kimi baxırdım. Satılan, əldən gedənləri Allah bərpa edir. Əsas o deyil ki, əlimdən getdi. Sadəcə bizə verilən dəyər söz. İnsanı acıdan odur. Bugün evim var, atamın dəstəyi ilə reaksiyasını verib.